Bir neçə gündür müraciət etmişəm, amma mənə SMS gəlməyib. Bəlkə işsiz kimi qeydiyyata alınmamışam. Görəsən mənə pulu nə vaxt ödəyəcəklər? İşsizliklə bağlı müraciət edən və 190 manat almaq istəyən hər bir şəxsi bu suallar narahat edir. İnsanlar yalnız bir dəfəlik ödəniş alan şəxslərə SMS-lərin gəldiyini düşünürlər. İşsizlikə müraciət edən şəxslər qeydiyyata düşdükdən neçə müddət sonra birdəfəlik ödəniş alacaq. Kimlərə SMS məlumatlandırma göndərilir? Məsələnin əslini bizdən öyrənəcəksiniz. İstər uzun müddət işsiz kimi məşğulluq xidmətlərində qeydiyyatda olan, istərsə də yeni müraciət edən şəxslər onlara ayrılan vəsaiti alırlar. Bəzi vətəndaşlara 190 manat ödənişini almaq üçün SMS məlumatlandırma bir günə, bəzilərinə isə bir neçə gün sonra gəlir. Bir dəfəli gödərmə almaq üçün qeydiyyatdan keçsən və işsiz statusu almayan şəxslər də SMS vasitəsilə məlumatlandırılır və onlara vəsaitin verilməmə səbəbi izah edilir. Bir dəfəli gödərmə almaq üçün müraciət edən bir çox vətəndaş isə onlara qısa zamanda SMS-in gəlməməsindən narahatdır. Dövlət məşğulluq xidmətinin mətbuat katibi Əsmər Nəzməddin qızı SMS-lərin vətəndaşlara fərqli vaxtlarda gəlməsinin səbəbini müraciətlərin çox olması və bəzi məlumatların natamam olması ilə əlaqələndirir. Həmçinin vətəndaşın göndərdiyi məlumatların araşdırılması da vaxt tələb edən prosesdir. Bir dəfəlik ödənişi almaq üçün müraciət edən şəxslərə göndərilən SMS-lərdə əvvəllər vətəndaşın adı qeyd olunmurdusa, artıq hər bir SMS-də müraciət edən şəxsin adı da əlavə olunur. Respublika üzrə ümumilikdə 55 min vətandaşa bir dəfəlik ödəniş təyin olunub. Həmin vətəndaşlara SMS-lərin göndərilməsi prosesi gedir.